nəfər aldığımızda, iki nəfərə qiymət aldığımızda daha baha olur, nəinki qrup turlara. Qrup turlar belədir ki, biz onları apartament tipli otellərdə də yerləşdiririk. Məsələn, bir neçə nəfər qrup şəklində bir neçə otaqda qaldığında qiymət daha uyğun olur. Turizm üzrə ekspert Rəhman Quliyevin sözlərinə görə təkcə Türkiyənin Antalya bölgəsinə individual turla deyil, qrup şəklində səyahət etmək adam başına ortalama $300 daha ucuz başa gəlir. Bugünkü gündə hansısa bir oteldən biz eyni gündə bir otaq yox, bir neçə otaq alırıqsa, o istər-istəməz burada endirimlər də mövcud olur. Bugünkü gündə Azərbaycandan gedən turistlər üçün Antalya'da tur təşkil edirsə, bir nəfər üçün $900 başa gələn bir tur qrup şəklində, qrup halında olduğunda artıq bu qiymət $600 civarında dəyişir. $300-a yaxın demək olar ki, qrupla individual turların arasında bu qədər qiymət fərqi yaranır. Ekspert bildirir ki, İspanya, Fransa, Macaristan, Çexiya, Polşa, Avstriya, Slovakiya və digər Avropa ölkələrinə təşkil olunan qrup turlarında isə qiymət fərqi daha çox olur. Avropa turlarında, deyək ki, 1200 eurodan, 1000 eurodan, 1200 eurodan başladığı halda bir nəfərə bu qrup şəklində olanda 800 euroya qədər enmə müşahidə olunur. Bu da yəni bütün Avropa turlarında bu qrup halında turlar daha uyğun olur.